Dostlar, kanalıma hoş geldiniz. Bugün yeni video ile karşınızdayım. Bugün şahmat yeni başlayanların çoxunun əziyyət çəkdiyi fil sonluğu haqqında danışacağım. Gəlin indi bir nümunaya keçək. Burada ağlar qaralan şahını A8 xanasına sıxmağa çalışır. Və buna görə də ilk gediş fil 6. Burada qara şahı A8 xanasına sıxmağa çalışır. Şah C8. Şah C6. Şah D8. Fil F6. Gördüyünüz kimi burada Şah8 xanasına sıxılır. Şah C8. Fil F5. Şah B8. Şah B6. Burada qarılan məcbur bir geç kalır. O da Şah A8'dir. Şah A8. Fil E6. Bu gözləmə getişidir. Şah B8. Fil E5. Burada qarılar məcbur Şah 8 oynamalıdır. Şah 8 və Fil E5 mat. Gəlin ikinci bir nümunəmizə keçək. Burada qaralar qalib gəlir. Gəlin başlayaq. Fil F4. Şah G1. Şah G3. Burada qarılar məcbur bir gedişi var. Şah H1. Fil G2. Şahın burada bir gedişi qalıb. Bu da Şah C1'dir. Şah C1 və Fil E3 mat. Bugünlük bu qədər. Kanalıma abunə olub, like etməyi unutmayın. Bu videonun ikincisi də gələcəkdir.